Hamınıza salam dostlarım. Bugün sizlerle birlikte yeni gelen bu modu oynayacağıq. Yalnız kurt kafadan vuruş modunu oynayacağıq. Videoya başlamazdan əvvəl qeyd edim ki, bu bizim klanımızdır. Klanımız budur. 7 seviye max görünməz YT. Küresəldə 9-cu yerdədir. Bu klanımızın qaydaları var. Klanda ən çox puan kasana həftənin sonunda ən çox puan kasana 450 elmas verilir. Yəni həftəlik vurulur. Bir də klanımızın qaydalarından biri də söyüş söymək olmaz. Klan uşaqlarını takımdan atmaq olmaz. Bəli, klanımız budur. Kim istəyir buyurub gələ bilər. Aha. İndi bir də sizə bir söz deyim. Bir dəqiqə. Hə. Bunun nə olduğunu, bunun nəyə lazım olduğunu bilənlər bir dənə kommentlərdə bunu yazsınlar bir dənə. İndi keçək yalnız kurtumuza. Kafadan vuruş, yalnız kurt kafadan vuruş. Mən də birinci səfər oynayıram. Aha, oyunumuz başladı. Mən də birinci səfər oynayıram. Bilmirəm nətər oyundur. İndi sizlərlə birlikdə görəcəyik. Videoya da like atıb abunə olmağı da unutmayın. Ama boş yalnız kurt kimi diyorsan. Aha. Hassasiyyət videosu ya da ki ürəyiniz nə istəyir, nətər oyunun gəlməsini istəyirsinizsə də kanalımıza abunə olub da kommentlərdə yaza bilərsiniz nə istəyirsiniz. Hassasiyyət videosu istəyirsinizsə də kommentlərdə telefonunuzun adını yazıb da məndən əlaqə saxlaya bilərsiniz. Aha, qarşımızdakı rəqib Azəridir deyəsən. Hə, Azəridir. Birinci xalımızı aldıq kafayla. Azərbaycanlı deyən hərəkət də kəsdi, biləm. Bəli. Aha, birinci raundumuzu kafayla sonlandırdıq. Bəli. İkinci raundumuzdayıq. Bu modun nətər olduğunu belə bilmədim. Amma bir şey var ki, elə bir özəllik, karakter özəlliklərimiz işləmir. Bir də deyəsən, təkcə kafa sayılır deyəsən, elə olmalıdır mən bilən. Baxaq, yoxlayaq da. Hə, kafa. Qardiyan sonsuzluğunu bilmirəm. Yox, sonsuz deyil. Ay ya, bir yəni ki, tez basaq. Qardiyan atar tez. Bu da var, qəşəngdir. Qəşəng, yox, bir round aldı. Azərbaycanda da bir qəşəng bəyənimiz gələr. Aha. 1-1 oldu shot. Maksimum bir xal verərəm. Azərbaycanlıdır deyən hərəkət də çəkmirəm. Bəli. Bir də yaxında boyaq pası açma videosu da gələcək. Etslər düşəndən sonra boyaq pasımız da yenilənir. Boyaq pasımızı da açarıq. Mən neçə vaxtda boyaq pası açmıram deyə ta yenidən başlamışam. Başlamışam boyaq paslarının bütün hamısını açacağam. Açdığım videolarda sizinlə birlikdə bölüşərəm. Bir də məncə sabah gələr, yeni boyaq pasımızı incələyəcəyik. Yeni gələcək boyaq pasımızı incələyəcəyik. Aha, 2-1 elədi qardaşımız. Pisdir. Başım söhbətə qarşı deyən ala bilmədim. Bir dənə kit basıb tez gedək dostumuzu alaq. Aha. Aha. Oyun oynayanda danışa oynaya bilmirəm. İndi kapalı deyilməliyik. Aha, deməli. Nə deyirdik? Hə. Boyaq pasımızı incələmə videosu da gələcək. Yeni boyaq pasımız gələcək. Onu İncələmə videosu valla gələcək hə. Onun üçün də videoya like atıb abunə olmağı da unutmayın. Kommentlərdə rəylərinizi də gözləyirəm. Bütün hamısına like atıb da cavab yazıram, onu bilin. Aha. Bu pis mod değilmiş. Oynayarım. Bunu arada. Aha. Dostumuz kaçtı. Buradan çıxa bilərik. Bir də qeyd edim ki, görünməz giril və görünməz giril və görünməz yırtı kanallarına da abunə olsa sevinirəm. Aha. Bu da bir. Yəni hassasiyyətimiz də öz sözünü deyir. Hassasiyyət istəyənlər də dediyim kimi kommentlərdə telefonlarının adını yazıb da məndən hassasiyyətlərinizi güvənli şəkildə ala bilərsiniz. Hassasiyyət pulsuzdur. Abunə olsaz bəsdir. Telefonunuzun adınızı yazıb da hassasiyyətinizi götürə bilərsiniz. Qəşəng. Taradam eybi yoxdur. Azərbaycanlı qardaşımız da eybi yox. Bir də bunlara baxın. Yox, bu yox. Bunu Mistik Mazda videodan kənar almışam. Bir də bu ifadəni. Bunlar da xoşunuza gəlirsə videoya bir dənə like atın. Kommentlərdə də yaza bilərsiniz. Xoşuma gəldi. Qəşəngdirlər ikisi də. Aha. Dostumuz hara bastı belə. Yoxa çıxdı deyir. Aha. Karakter özellikləri yoxdur. Onu bildik bu modda. Karakterimizin özelliyini də qoyulmur. Heç bir özellik qoyulmur. Pis mod deyil. Aha. Bir roundumuzu da belə aldıq. Aha. İnşallah ya bu yaxınlarda elmas harcama videosu gələcək. Qoşur. Eyvah. Dostumuz biraz sokar yer. Tarih kafa vurur. Ama yok. O MP yok. Çox da yaxşı oynaya bilməm. Pompik, pompalı. Sadəcə pompik deyirəm mən. Siz nətər deyirsiniz? Kommentlərdə yaza bilərsiniz. Aha, bir roundumuz da var. Bu roundumuz da var. Belə. 4-5 qalibik. Qalib. Modumuz yaxşı modda, amma yaxşı, bundan da yaxşı moddan gəlməsini istəyirik. Belə. Yalnız kurt kafadan vuruş modumuz da belədir. Klanımızı yenə bir də sizinlə göstərdim. 7 səviyyə maksdır. Klanımızın lideri görünməz yetidir. Klanımız top klanımız sıralamada top 9'dadır. Hə. Bəli. Klanımıza kim gəlmək istəyir, buyurub gələ bilər. Bir də ayrı. Bunun da nə işə yaradığını da yorumlarda yazsanız sevinərəm. Hamınız sağ olun, salamat qalın. Hamınız özünüzə yaxşı baxın. Videoya like atıp abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.